Hər vaxtınız xeyir olsun. Bugün biz 20 sınaq test bankından 5-ci sınağın izahına baxacağıq. Birinci sualı nəzərdən keçirdək. Birinci sual Word proqramı ilə bağlıdır. Word proqramında iş sahəsinə proqramer sözü yazılıb. Daha sonra ardıcıl olaraq burada olan əməliyyatları qeyd edeyim. Söz seçilərək 4 dəfə Ctrl+C, 1 dəfə Ctrl+X, 3 dəfə Ctrl+V düymələr kombinasiyası sıxılıb. İlk olaraq onu qeyd edim ki, Ctrl+C mətnin kopyalanmasını, Ctrl+X mətni kəsir, Ctrl+V isə kəsilən və kopyalanan məlumatı görmək istəyiriksə, nəticəsini görmək istəyiriksə, Ctrl+V etməliyik. Ekranda proqramer sözü yazılıb. Proqramer sözünü qeyd edək. Daha sonra bu söz seçilib. Seçilib 4 dəfə Ctrl+C vurulub. Burada bir məsələni qeyd edim ki, Ctrl+C-nin 4 dəfə, 100 dəfə, 10 dəfə vurulmağının hər hansısa bir əhəmiyyəti yoxdur. Yəni, sayın önəmi yoxdur. Yəni, bu məlumatı kopyalamış oldu. Mübadilə buferinə kopyaladı. Biz əgər onun nəticəsini görmək istəyiriksə, Ctrl+C-dən sonra Ctrl+V əməliyyatını yerinə yetirməliyik. Amma burada fikir verin, birinci Ctrl+C olub. Sonra Ctrl+C-dən sonra heç bir Ctrl+V əməliyyatı yoxdur. Ctrl+X əməliyyatı var. Deməli, artıq Ctrl+C qüvvədən düşür. Sonuncu əməliyyat Ctrl+C-dən sonra Ctrl+X əməliyyatı yerinə yetirilib. Ctrl+X mətni kəsir. Yəni, proqramer sözü buradan kəsildi. Ctrl+X-dan sonra 3 dəfə Ctrl+V vurulubsa, proqramer sözündən 3 dənə proqramer sözü olacaq. Yəni, burada proqramer ifadəsi neçə ədəd göründüyünü soruşursa, cavab Y variantı olur. Bir daha qeyd edirəm. Əgər burada Ctrl+X olmasaydı, 4 dəfə Ctrl+C, sonra 3 dəfə Ctrl+V vursaydıq, biz yenə kopyalanandan sonra Ctrl+V vurulub deyə, biz yenə 3 dənə proqramer sözünü görərdik. Amma burada görürük ki, Ctrl+C-dən sonra Ctrl+X olub və sonuncu əməliyyat qüvvədə qalıb. Ctrl+C öz əhəmiyyətini itirib. Daha sonra növbəti sual, ikinci sual. Verilənlər bazasında işçilər adlı cədvəl fraqmenti verilmişdir. Bu cədvəldə aşağıdakı kimi sorğu tətbiq edilərsə, sorğu nəticəsində alınan yeni verilənlər cədvəlində ilk 3 yerdəki işçinin ID nömrəsinin ardıcıllığını müəyyən edin. Burada, baxın, qeyd olunub. Baxaq, not yazılıb 23-dən kiçik, yaşı 23-dən kiçik. Yaş sütununa baxırıq, 23-dən kiçik olanlar, deməli, 27, 30, 26. Deməli, yadigar. 23-dən kiçik olan, yaşı 23-dən kiçik olan 6-cı yerdə duran şəxsdir. Amma qarşısında not olduğu üçün yerdə qalan variantlar olur. Yəni, 1, 2, 3, 4, 5 və 7. Daha sonra maaş hissəsinə baxaq. Maaşı 520-dən böyük olan şəxslər. Maaşı 520-dən böyük olan şəxslər, cədvələ də baxsaq, 1, 5, 7. Daha sonra, bunlar eyni sətirdə yazıldığı üçün biz bunları AND olaraq qəbul edəcəyik. Əgər kriteriya hissəsində, biri kriteriya hissəsində yazılıb, biri OR hissədə yazılsaydı, bunlar arasında OR məntiqi ifadəsi işləyərdi, amma hazırda AND məntiqi ifadə işləyir. AND də kəsişmə olduğu üçün, yəni bu iki ifadəni bir-biri ilə kəsişdirəndə cavab 1, 5, 7 olur. Və ID nömrələrini ardıcıllıqla istədiyi üçün cavabımız ID nömrələrinin ardıcıllığını müəyyən edin. Cavabımız 1, 5, 7, 5, 7, 1, B variantı olmuş olur.
Daha sonra üçüncü suala baxaq. Üçüncü sual Excel ilə bağlı sualdır. B3 xanasında yazılan bu düstur A7 xanasına köçürülüb. Baxın, B3-də yazılan düstur A7 xanasına köçürülüb. İlk olaraq sütunun nə qədər dəyişdiyini qeyd edək. Əgər B-dən A-ya gedibsə, sütunun 1 dənə azalıb. 3-dən 7-yə sətrə fikir versək, 3-dən 7-yə gedibsə, sətir 4 vahid artıb. İndi bu qeyd elədiyimizi düsturun özünə tətbiq edək. Baxın, C-dir. Düsturda C-dir, sütun C-dir. Sütun 1 dənə azalmalıdır. C-dən 1 dənə azalanda olur B. Burada D variantı, C variantını çıxırıq. B. Sətrin qarşısında dollar işarəsi olduğu üçün olduğu kimi qalır. Üzərinə gəlirik. Digər ifadədə D-nin qarşısında dollar işarə olduğu üçün olduğu kimi qalır. Burada sətir 13-dür, amma baxın, sətir 4 vahid artmalıdır. 13-ün üstünə 4 gələndə 17. Üzərinə gəlirik. Sabitlər dəyişmir, olduğu kimi qalır. Deməli, B, dollar 12, üstə gəl, dollar D, artıq bu B variantı getdi. Digər iki variant arasında qalmışıq. İndi bu düsturu köçürdək. C-nin qarşısında dollar olduğu üçün olduğu kimi qalır. Dollar C, 5, 4 vahid artanda 9 və D, üstün 1-dən azaldığı üçün olur C və 3-ün də qarşısında dollar işarəsi olduğu üçün olduğu kimi qalır. Düsturumuz bu formada olmuş oldu. Bu da A variantına uyğun gəlir. Növbəti sual nəzərdən keçirdək. Verilənlər bazasının cədvəli üzərində hansı əməliyyatı yerinə yetirdikdə həmin cədvəlin strukturu dəyişməz? Biz qeyd etmişik ki, verilənlər bazasında cədvəl yaradarkən, Access proqramında cədvəl yaradarkən 2 dənə rejim olur. Design View və Datasheet View. Struktur hissəsində isə biz verilənlərin sahələri müəyyən edirik və sahənin tiplərini müəyyən edirik. Yəni, biz struktur hissəsində sətirlərlə bağlı hər hansısa bir əməliyyat yerinə yetirmirik. Ona görə burada cavab sətirlərlə bağlı heç bir əməliyyat yerinə yetirmədiyimiz üçün cədvəldə hər hansısa bir yazını sildikdə o struktura təsir göstərməyəcək. Çünki struktur hissəsində yazı ilə bağlı hər hansısa bir əməliyyat yerinə yetirmirik. 5-ci sual. Mətn faylında ancaq imtahan sözü mövcuddur. Bu mətin aşağıdakı proses icra edilir. Burada qeyd olunanları yazaq. Ctrl-C klavişi basılır. İmtahan sözü yazılıb. Ctrl-C vururuq və mətnin sonuncu hərfindən dərhal sonra qeyd edək burada imtahan sözünü. İmtahan sözü bir dəfə seçilir və Ctrl-C vurulur. Və mətnin sonuncu hərfindən dərhal sonra, sonuncu hərfi N hərfidir. Çıx işarəsi qoyuruq və 2 dəfə Ctrl-V vurulur. Bu zaman imtahan və bir şey formada imtahan olmuş olur. Daha sonra bu əməliyyat bir dəfə də təkrar edilir. Yəni, verilən ifadə, bu yeni ifadə seçilir. Seçildikdən sonra Ctrl-C düymələr kombinasiyası sıxılır. Kursor sonuncu hərf N-dən sonra gəlir, çıx işarəsi qoyuruq və 2 dəfə Ctrl-V vurduqda bu ifadədən 2 dəfə təkrar formada olmuş olacaq. Və nəticədə neçə dənə söz əks olunur? Baxaq burada. İmtahan sözü 1, imtahan 2, imtahan 3. 3 dənə olduğu üçün, yəni burada da eynisi 3 dənə olduğu üçün 9 dənə söz əks olmuş olacaq. Yəni cavab C variantı. Daha sonra davam edək. 6-cı sualda. Elektron cədvəldə doğru yazılmış düsturu müəyyən edin. Baxaq düsturlara. C, F, dollar 6. Birincidə heç bir xəta görsənmir, yəni doğrudur bu ifadə. 2-yə baxsaq, 2 yanlışdır, çünki
Baxın, burada sətirdən sonra dollar işarəsi qoyub, yəni bu olmaz. Üçü nəzərdən keçirdək. Baxın, xananı adlandırarkən birinci sütunun adı gəlməlidir, sonra sətr olmalıdır. Amma burada əksi yeri tərs yazılıb, 3 olmaz. Doğru yazılmışları istəyirik, 2-3 olmaz. 4-cüdə heç bir xəta yoxdur, olur. Və 5-də də heç bir xəta yoxdur, olur. Cavab 1, 4, 5 olaraq D variantı olmuş olur. 7-ci sual. Mətn redaktorunda informatika 145 yazısında hansı nömrəli komandalar tətbiq olunub? Baxın, sözün altından xətt gedib. Xətt gedibsə, deməli, burada istifadə olunub 3-dən. 145-in üzərindən xətt çəkilib. Baxın, burada sözün altından xətt gedib. Burada sözün üstündən xətt gedib. Sözün üstündən xətt gedən ABC 4 budur. Daha sonra 145 sözünə fikir verin, qalın yazılıb. Qalın yazılıbsa bolddan istifadə olunub. Cavab 1, 3, 4 A variantı olmuş olacaq. Daha sonra 8